Hər vaxtınız xeyir, dəyərli tamaşaçılar. Aznews televiziyasının efirində xəbərlərin zamanıdır. Studiyada isə sizinlə mənəm Aksana Cəfərova. Dünya və ölkə gündəmindən xəbəriniz olacaq anonslar. Ruzbeh Piri müvəqqəti azadlığa buraxılıb. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Füzuli Hava Limanının açılışında iştirak edəcək. Amerika Çinlə danışıqlar aparır, ayrıntılar az sonra. İndi isə daha ətraflı. Təbrizli milli mədəni fəal Ruzbeh Piri septembrın 29-unda 300 milyon tümənlik girov qarşılığında müvəqqəti olaraq məhkəməyə qədər Təbrizin mərkəzi zindanından azadlığa buraxılıb. Bu barədə fəalın qardaşı Yaşar Piri özünün Instagram hesabında məlumat yayıb. Yaşar Piri etdiyi paylaşımda qardaşına qarşı irəli sürülən yeni ittihamlar barədə məlumat verib. Onun yazdığına görə Ruzbeh Piri dünəndən bugünə kimi Azərbaycanın qərbi gələcək üçün bizim vəzifəmiz tarix kitabçasını yazdığına görə İran İslam Cumhuriyyəti sisteminə qarşı təbliğat aparmaqda günahlandırılıb. Ruzbeh Piri 9 septembrda 12 nəfər şəxsi geyimli təhlükəsizlik məmuru tərəfindən saxlanılıb. Saxlanıldığı zaman heç bir məhkəmə qərarı göstərilməyib. O, məmurlar tərəfindən ağır şəkildə döyülüb. Şahidlərin sözlərinə görə ağır bədən xəsarətləri alan milli fəal zorakılıqla maşına mindirilərək bəlli olmayan yerə aparılıb. Ruzbeh Piri daha öncə də dinç fəaliyyətlərindən dolayı dəfələrlə həbs və mühakimə edilib. Amerika və Avropa rəsmiləri çərşənbə axşamı günü Reutersa bildiriblər ki, Amerika İrandan xam neft alışını azaltmaq üçün Çinlə danışıqlar aparır. Amerika İranı Otrişin paytaxtı Viyəndə atom anlaşmasının canlandırılması ilə bağlı danışıqlara qaytarmağa çalışır. Reuters bildirir ki, Çin şirkətləri Amerika təhrimlərinə baxmayaraq İran neftini almağa davam edir və bu yüzdən İran iqtisadiyyatı Amerikanın geniş təhrimləri qarşısında tab gətirə bilib. Adının açıqlanmasını istəməyən Amerikanın yüksək rəsmi məqamı Reutersa bildirib ki, bizim Çin şirkətlərinin İrandan neft alışından xəbərimiz var. O, habelə deyib ki, biz indiyə qədər İrana qarşı təhrimlərdən yan keçilməsinə, o cümlədən Çinlə ticarət edənlərə qarşı öz təhrim qoymaq səlahiyyətimizdən istifadə etmişik. Lazım gələrsə, bundan istifadə etməyə davam edəcəyik. Amerikanın rəsmi məqamının sözlərinə görə, bununla belə biz İranla bağlı apardığımız danışıqlar və yürütdüyümüz siyasət çərçivəsində çinlilərlə bu məsələni diplomatik şəkildə gündəmə gətirdik. Xamneyinin fərmanı ilə İbrahim Rəisinin İqtisad və Sənaye, Mədən və Ticarət vəzirlərinə verdiyi tapşırığa əsasən Güney Koreyadan İrana ev ləvaziminin gətirilməsinə qadağa qoyulub. Ev ləvaziminin varidatına qoyulan qadağa Xamneyinin 14 şəhrivər tarixli əmri əsasında həyata keçirilib. İranın dini rəhbəri əmrinin mətnində bunu son dərəcə önəmli məsələ adlandırıb. Xamneyi bu xəbər iki Güney Kore şirkətindən mal alınması doğrudursa, təzəcə ayıq üstə dayana bilən yerli ev ləvazimi şirkətlərinin belini qırmaq deməkdir bildirərək İbrahim Rəisiyə problemin qarşısını alın əmri verib. 13-cü dövlətin başçısı İbrahim Rəisi də İranın sənaye, mədən və ticarət vəziri Reza Fatemi Əminə və iqtisad vəziri Mohsen Xanduziyə göndərdiyi məktubda ölkəyə xaricdən ev ləvaziminin gətirilməsinin qarşısı alınsın tapşırığını verib. Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğan Füzuli Hava Limanının açılışında iştirak edəcək. Bunu Türkiyə Prezidentinin mətbuat dəbiri İbrahim Kalın müsahibəsində deyib. Qarabağın azad edilmiş torpaqlarında yenidən qurma işləri aparılır. Əgər siz il ərzində əldə edilən nəticəni görsəz, sadəcə fəxr edərsiniz. Füzuli Hava Limanının tikintisinin başa çatması yaxınlaşır. Tezliklə o açılacaq. Prezident Ərdoğan da açılış mərasimində iştirak edəcək deyə o bildirib. Pakistan İran ərazisindən edilən silahlı hücum nəticəsində bir əskərinin həyatını itirdiyini açıqlayıb. Pakistan ordusunun yaydığı açıqlamada olayın Bəlucistan əyalətinin İran sərhəddindəki Çukab bölgəsində baş verdiyi bildirilib. Açıqlamada Pakistan ordusuna bağlı sınır birliklərinin hədəf alındığı və odlu silahlardan açılan atəş nəticəsində bir əskərin öldürüldüyü qeyd olunub. Məlumata görə Pakistan ordusunun cavab verməsi ilə atəş nöqtələri susturulub.
susturulub. Pakistan hadisədən sonra İrana etiraz edərək rəsmi Tehrandan izahat tələb edib. Hücumu heç bir silahlı qruplaşma öz üzərinə götürməyib. Qeyd edək ki, iki ölkə arasındakı 800 kilometrlik sınır xətti dağlıq və çöllük bölgələrdən ibarətdir. AMAR Mərkəzinin məlumatına görə son 12 ayda şəhərlər üzrə ən yüksək təvərrüm İlam əyalətinə %53.1%, ən aşağı isə Qum əyalətinə %41.3% aiddir. Bu ilin şəhrivər ayında ölkədəki ailələrin ən yüksək aylıq təvərrüm həddi %5.8% artımla Yəzd əyalətinə, ən aşağı aylıq təvərrüm isə %2.1% artımla Sistan və Bəluçistan əyalətinə aiddir. Dəyərli tamaşaçılar, bu saata bizdən bu qədər. Yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.